Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün Xətai rayonu General Şklinski küçəsində yerləşən hündür mərtəbəli yaşayış binasında baş verən yangın zamanı tüstüdən zəhərlənən 1959-cu il təvəllüdlü Sevinç Tağıyeva vəfat edib. Sfera az xəbər verir ki, xəstəxanaya çatdırılan qadının həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, yangının nəticəsində ölən Sevinç Tağıyeva müğənni Ziba Osmanlı'nın anasıdır. Allah rəhmət eləsin.